Adeliya bizə səs atıb efirə qoşulmaqdan deməli imtina etdi. Mən efirə qoşulmuram. Mənim bu səsimi səsləndirin. Verək efirə. 1 февраля в 11 часов дня мой муж вышел в магазин. От моего дома до магазина практически 2 минуты. Я просто смотрела камеры, видеонаблюдение. Он шел домой, у нас здесь дерево, он зашел за дерево. Стояла машина какая-то, говорят, что вроде бы как серебристый Мерседес. Он зашел за эту машину, и машина резко уехала. Никаких движений, повышенных тонов, голоса, ничего не слышали. До этого эта машина стояла, говорят, 3 дня, следили за ним. Я сразу позвонила полиции. Полиция приехала, они допросили, я написала заявление. До сегодняшнего дня идет расследование. Video da var ha. Mən düşünürəm ki, Abbas bəy yaxşısı odur gəlsin bura. Bir sıra məsələlərə aydınlıq gətirsin. Ata gəlmək istəmir, ata evə çıxmaq istəmir. Yox, mütləq gəlməyəcək. Ata deyir mən işlərimə görə istəmirəm. İşlərimə görə istəmirəm deyəndə burada nə var? Gedib oğurluq eləməyib, narkotik satmayıb. Nə var ki, işlərinə görə gələ bilmir övladı ki. Axtar orada. Qardaş, mən indi zorla güllə qabağında çıxıram. Zorla görə yox, mənim övladım itib. Bundan önəm iş nədir? Mənim övladım itib. Bundan bu nə deməkdir? O gəlib burada. Mənim övladım yoxa çıxıb, iş nədir, işləri hər şeyi unutmaq lazımdır. Bura gəlsə nə olacaq ki? Gəlsə nə olacaq nədir, bu gəlib aydınlıq verməlidir. Mən oturmuşam da burada. Siz, bax, ayaqlar siz... Mən onun xalasıyam, mən buradayam da. Xalası niyə, atası olu xalası niyə oturur burada? Atası da burada. Atası gəlib aydınlıq verməlidir, nəyə? Çünki siz bayaqları fərqli məlumatlar verdiniz. Onu mən də sizə demək istəyirəm. Yəni demək istəyirəm ki, onun burada gəlib, burada olub-olmamağı heç bir əhəmiyyət kəsb eləmir. Bizdə burada ən çox, bizim üçün nə lazımdır ki, biz burada uşaq haradadır, onu bilək. Yox, uşaq haradadır, onda informasiyanı düzgün verərdiniz. Gəlib burada Adeliya xanımı günahlandırırız. Amma görürsünüz ki, xanım burada deyir ki, o başqa maşına minib gedib. Siz o maşını araşdırmalısınız, amma burada deyirsiniz ki, xanım Əlçəhmirovla, nə bilim, belə gedib. Amma mən isə düşünürəm ki, mən dünən də telefonla danışanda dedim ki, maşına minib gedib də. Amma mən isə düşünürəm ki, onun bura gəlməyinin əhəmiyyəti ola bilər ki, o oğlu ilə arada narazılıqları var. Hər şey, ata deyir ki, hər şeyin başında Adeliya və qoca şir dayanır. Mən də deyirəm ki, hər şeyin başında, çox üzr istəyirəm. Yox, mən də deyirəm ki, hər şeyin başında, hər şeyin başında elə bu valideynin sözü var.